Əslində sevindirici haldır ki, Sevinç Osman qızı jurnalist olduğu halda mənim məntiqli cümlələrimə cavab tapmayıb. Bu qadın ən asan yolla, şər böhtanla, qeybətlə mənə cavab verməyə məcbur olub. Sən demə bu qadın ən adi, sıradan bir dedikoducuymuş. Telegraf.com xəbər verir ki, bu sözləri xalq artisti Brilliant Dadaşova sosial şəbəkədə Sevinç Osman qızına cavab olaraq deyib. Daha sonra o bildirib. Stat. Sevinç Osman qızı, mənim haçansa Hacı Məmmədovla hər hansı bir tanışlığım və münasibətim olubsa, Allah mənə lənət eləsin. Yalan uydurduğunuza görə Allah sizin kimi bəsit üsullara əl atan şərböhtancılara lənət eləsin. Səhifənizdə haqqımda paylaşdığınız statusunuz nə qədər tərbiyəsiz və əxlaqsız olduğunuzu ortaya qoydu. O insan öz xalqının nümayəndələrini, qardaş və bacılarını qətlə yetirib, fiziki cəhətdən yox edilmiş. Siz də öz xalqınızın nümayəndələrinə mənəvi zərbələr vuraraq qətlə yetirirsiniz. Bu baxımdan qatil Hacı Məmmədovla aranızda böyük bir fərq yoxdur. Dedikodu, şər cəfəngiyyat baxımından da əlində mikrofon tuta bildiyi üçün adını müğənni qoyub, barəmdə dəxlisiz qeybət uydurub yayan bəsit qadınlardan heç bir fərqiniz yox imiş. Allah böyükdür, tək sizin yox, bütün şər böhtan atanların cavabını tək əli ilə özü cavab verəcək. Xalq artisti bildirib ki, öz içimizdə olanlarla birləşib, həmvətənlərimizi vəhşi adlandırmaq, dünya ictimaiyyətinin dilinə düşürmək müqayisə edilməyəcək dərəcədə fərqli amillərdir. Stat. Hətta Sevinç Osman qızına qastrol səfərində tanımadığımız erməni əsilli vətəndaşın bizi siqan adlandırdığını da yazdım. Onunla dətləşmək istədim. O cavabında nə yazdı? Artıq təəccüblənmirəm. Mən ona bayraqdan şəhidimizin ayaq altına atılmış şəklindən yazdım. O şəkli yerə atanları əllərimlə didərdim dedim. Bu situasiyada humanizmin yeri yoxdur deyə yazdım. Onun mənə nə yazdığını gördünüz. Mən 32 ildir evli qadınam. Həmişə ermənilərin fəxr etdiyi Kim Kardashian'dan çox fərqli həyat tərzim olub. Həmişə də pianoda bir akorduma dəyməyən, musiqidə ayağım biləni başları bilməyən dırnaqarası həmkarlarım tərəfindən üzərimə şər böhtan atılıb. Səbəbi aydındır. Amma müxtəlif səbəblərdən onların ağzından alıb təkrar babal yuyanlar mənə yox, özlərinə böyük günah qazanırlar. Mənim üçün heç nə dəyişmir. Onlar üçün cəhənnəmin qapıları açılır. Özü də laybalay. Brilliant Dadaşova adının və təvəllüdünün dəyişdirilməsi məsələsinə də aydınlıq gətirib. Stat. Xarici pasportumun vaxtı keçdiyinə görə İstanbuldan Bakıya Türkiyə pasportumla qayıtmışdım. Sərhəddə məni saatlarla saxladılar. Çünki Azərbaycanda ikili vətəndaşlığa icazə verilmir. Mənim Türkiyə pasportum həmin qanun çıxmazdan öncə vardı. 1993-cü ildən. Adım türkcə pırlanta yazıldığına, il və ayda yanlış göstərildiyinə görə saatlarla polis araşdırma apardı. Sənədlərə baxıldı, hər şey aydınlaşdı və pasport məsələsi qanuna uyğun şəkildə həll olundu.